Bakının Qaradağ rayonunda ümumi sahəsi 67 kvadrat olan tikiş sexi kimi fəaliyyət göstərən bir mərtəbəli 3 otaqlı tikildə yanğınla nəticələnən partlayış baş verib. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə nəticədə 2 otağın yanar konstruksiyaları 37 kvadrat metr sahədə yanıb. Hadisə zamanı 2 nəfər xəsarət alıb. Tikilinin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.